Olsun izleyen herkese. Gəlin bu məsələyə baxaq, həll edək və özümüz də belə məsələ qurmağı öyrənək. Şərtdə deyir ki, Sərxanın 34 yaşı var. Sərdarın isə 6 yaşı var. Deyir, neçə il sonra Sərxanın yaşı Sərdarın yaşından 3 dəfə çox olacaq. Seçmə üsulundan da həll etmək olar. 5 ildən, 3 ildən, 1 ildən cavab variantlarını da qoyub yoxlamaq olar. Yaxud düşünürük, neçə ildən sonra, N ildən sonra. Və bu N ildə Sərdar da böyüyəcək. Deməli, Sərdarın da yaşı olacaq 6 üstə gəl N. Və Sərdarın yaşını 3-ə vuranda Sərxanın yaşına bərabər olacaq. Onu biz bu ifadələri bərabərləşdirək. 34 üstə gəl N bərabərdir. 6, 3, 18, 3, N, 3, N. Üstə gəl 3, N. Dəyişənləri bir tərəfə yıxsaq. N-i bunun yanına keçirsək, olacaq 3, N, çıx, N. Qalacaq 2, N bərabərdir. 34-dən də 18-in çıxmalıyıq. Qalır neçə? 16. Deməli, N bərabərdir. 16-nı 2-yə böləndə düşür 8. Deməli, 8 ildən sonra. İndi gəlin yoxlayaq. 8 ildən sonra bunun neçə yaş olacaq? 42. Bunun neçə yaş olacaq? 14. Baxın, 42 14-dən 3 dəfə çoxdur. Özümüz də belə məsələ qura bilərik. Sadəcə rəqəmlərə diqqət vermək lazımdır ki, alınsın. Yəni, bölünmə düz olsun. Məsələn, 16 2-yə bölünür. Əgər burada 15 olsaydı, axı yarım çıx düşərdi. Qalıqlı olardı. Bax, ona fikir vermək lazımdır. Məsələn, deyirəm ki, Sərxanın 20 yaşı var. Sərdarın da tutaq ki, 5 yaşı var. Deyirəm, neçə ildən sonra Sərxanın yaşı Sərdarın yaşından 3 dəfə çox olacaq. Görək alınır mı? Bilmirəm. Üstə gəlin. Üstə gəlin. Və deyirəm ki, bunu 3-ə vurmalıyam. Görək alınacaq mı? Bərabərləşdirək. 20 üstə gəli N bərabərdir. 3 dəfə 5-in 15 üstə gələk 3 N. İndi N-i bunun yanına keçirsək qalacaq 2 N bərabərdir. 15 bunun yanına keçirsək qalacaq 5. Baxın, 5 2-yə tam bölünmür. Deməli, olmaz. İndi götürürəm ki, 2 dəfə çox olsun. Sərxan neçə ildən sonra Sərdardan 2 dəfə çox olacaq. Onda bura neçə yazmalıyam? Vur 2 yazmalıyam. Görək, indi nə baş verəcək? 20 üstə gələyəm bərabərdir. 2-ni vurdum 5-ə 10. Üstə gələk, 2-ni vurdum yenə 2N. İndi baxıram. N-i 2-nin yanına keçirəndə burada qalacaq N bərabərdir. 20-dən 10 çıxacaq, qalacaq 10. Deməli, 10 ildən sonra. Bu, əvvəlki alınmadı, amma bu alındı. İndi gəlin yoxlayaq. 10 ildən sonra Sərxanın neçə yaşı olacaq? 30. Və Sərdarın neçə yaşı olacaq? 15. Gördüyünüz kimi 30-15-dən 2 dəfə böyük oldu.